Əziz Ağdamlılar, siz artık köçkün değilsiniz. Prezident İlham Əliyev xalqa müraciətində bütün azərbaycanlıları Ağdam rayonunun işğaldan azad olunması münasibətilə təbrik edib. Əziz həmvətənlər, mən sizi Ağdam rayonunun işğaldan azad olunması münasibətilə ürəkdən təbrik edirəm. Bütün Ağdamlıları ürəkdən təbrik edirəm. Əziz Ağdamlılar, siz artık qaçqın değilsiniz. Siz doğma, dədə-baba torpağına qayıdacaqsınız. Ağdam rayonunun işğaldan azad olunması noyabrın 10-da imzalanmış üçtərəfli bəyanatın nəticəsidir. Mən dəfələrlə demişdim ki, Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinin həlli həm siyasi, həm hərbi yollarla mümkündür. Biz uzun illər ərzində bu məsələni siyasi yollarla həll etməyə çalışırdıq. Ancaq bütün dünya gördü ki, məhz Ermənistanın mövqeyinə görə bu məsələ öz həllini tapmamışdır. Qeyd edək ki, noyabrın 10-da Azərbaycan və Rusiya prezidentlərinin Ermənistan baş nazirinin imzaladığı üç tərəfli bəyanata əsasən Azərbaycan ordusunun bölmələri noyabrın 20-sində Ağdam rayonuna daxil olub. Razılaşmaya əsasən növbəti günlərdə Kəlbəcər və Laçın rayonu da Azərbaycana təhvil verilməlidir.